Qarabağla verdiyimiz xəbərlərə görə erməni vandalları kanalımıza dayanmadan şikayət atırlar. Kanala dəstək üçün videonu maksimum bəyənin və kanala abunə olun. Haqq ədalət. Müzəffər Azərbaycan ordusu zəfər çaldı. Azərbaycan bayrağı işğaldan azad edilmiş torpaqlarda qaldırıldı və əbədə dalğalanacaq. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Yeni Sabah.az xəbər verir ki, bu barədə Prezident İlham Əliyev Twitter hesabında paylaşım edib. Prezident bununla yanaşı aşağıdakı paylaşımlarda edib. Biz bundan sonra qürur hissi ilə yaşayacağıq. Müzəffər xalq, güclü dövlət, yenilməz ordu, güclü iradə sahibi kimi. Bizim qələbəmiz yalnız ərazi bütövlüyünün bərpası deyil, həm də şərhlə mübarizədir. Çünki biz qrup yaradan xalqıq. Xalqımız bir daha öz böyüklüyünü göstərəcək. Dəymiş ziyan hesablandıqdan sonra şəhər salma üzrə yerli və xarici mütəxəssislər dəvət edəcək, yeni şəhər salma planları quracaq. Necə ki torpaqlarımızı qaytardıq, üç rəngli bayrağımızı uzatdıq, bütün qalan məsələlər də həll edəcəyik. Dağıdılmış şəhər və kəndlərimizin erməni faşizminin canlı şahididir. Hər şeyi dağıdıb mədəni, tarixi, dini irsimizi silmək istəsələr də buna nail ola bilməyiblər. Bütün dünya erməni vəhşiliyini görməli və səssiz qalmamalıdır. Beynəlxalq hüquqa görə Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. Yeni Sabah.az xəbər verir ki, bunu Rusiya 24 TN kanalının müsahibəsində Rusiya Federasiyasının prezidenti Vladimir Putin deyib. Onun sözlərinə görə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı müdaxilə edə bilməz. Heç kim Ermənistana təcavüz etmir. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın rəhbərliyi altında 5 dəfədə hökumətin iclası keçirilir. Yeni Sabah.az Haber Türkiyə istinadən xəbər verir ki, toplantıda Azərbaycanla Ermənistan arasında əldə olunmuş atəşkəs razılaşması, o cümlədən Türkiyənin Azərbaycana hərbi qüvvə göndərməsi əsas müzakirə mövzusudur. Rusiya sühməramlıları Laçın dəhlizini və Xankəndiyə qədər yonu minalardan təmizləyib. Yeni Sabah.az xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirinin rəsmi nümayəndəsi General-Mayor İqon Kaşennokov bugün keçirdiyi brifingdə bildirib. Rusiya sühməramlıları Xankəndinin mühəndis bölmələri Laçın dəhlizini və Xankəndiyə qədər yolu minalardan partlayış təhlükəsi olan əşyalardan, vurulmuş və zədələnmiş texnikalardan tam təmizləyib. Bugün saat 10:00-da Laçın dəhlizi mülki nəqliyyat vasitələrini tam təhlükəsizliyi hərəkəti üçün açılıb deyə Kaneşnikov qeyd edib. Bir neçə gündür sosial şəbəkələrdə əsgərlərimizin arzularını əks etdirən videolar paylaşılır. Bu videoları reaksiya demək olar ki, həmin dəqiqə öz əksini tapır. Oxu24.com-un məlumatına görə iki əsgərimizin də arzusunu müğənni Rəqsani İsmailova gerçəkləşdirib. Mən müharibə vaxtı orduya yardım edə bilmədim. Bir şey etməsəydim, bunu özümə bağışlaya bilməzdim. Nə yaxşı ki, iki video qarşıma çıxdı. Əsgərlərimizdən biri qara rəngli Jugli 07, digəri isə Niva markalı avtomobil istəyirdi. Sözü gedən iki əsgərimizə maşının birini mən, digərini isə həyat yoldaşım Fazil bəy hədiyyə edəcək. Bununla əsgərlərimizin borcunu ödəyə bilmərəm. Onların vətən yolunda canlarından kəsməsinin qarşısında mənim və ərimin etdikləri çox azdır. Allah Azərbaycanımızı, Ali Baş Komandanımızı və bütün hərbçilərimizi qorusun. Biz Ermənistan ordusunu çöçdürdük və eyni zamanda Ermənistana uzun illər rəhbərlik etmiş cinayətkarlərə də dərs verdik. Paşinyan son 2 il ərzində öz ölkəsini məhv edib və indi sadəcə olaraq fikirləşir ki, öz canını erməni xalqının qəzəbindən necə qurtarsın. Biz Koçaryan, Sarkisyan ordusunu məhv etdik. Bakı.vsb xəbər verir ki, bunu Azərbaycan prezidenti İlham Əliyev işğaldan azad edilmiş Füzuli və Cəbrayıl rayonlarında, o cümlədən Füzuli və Cəbrayıl şəhərlərindən səfərləri zamanı deyilib. Dövlət başçısı bildirir ki, onlar bizim torpaqlarımızı dağıdıblar.
Onlar bu dəfə də qorxaqcasına heç burunlarını da soxa bilmədilər Dağlıq Qarabağ ərazisinə. Bəs hanısın qəhrəmanlığınız? Döşünüzə taxmışsınız saxta qəhrəman ordenlərini, çıxardın atın eşiyə o dəmir dümürlərə. Sizi biz məğlub etmişik. Başlayan heç kimdir? Koçaryan, Sarkisyan, Azərbaycan xalqının cəlladları, Xocalı cəlladları sizi biz məğlub etmişik. Sizin ordunuzu biz məhv etmişik. Əgər kapitulyasiya aktı Ermənistan tərəfindən imzalanmasaydı, özləri bilirdilər nə ilə qurtaracaqdı bu müharibə. Bax, budur bizim gücümüz. Budur bizim birliyimiz. Dəmir yumruq sizin başınızı əzdi və bundan sonra artıq heç kim bizimlə ultimatum dili ilə danışmayacaq. O cümlədən rəzil vəziyyətdə olan Paşinyan bizə 7 şərt irəli sürürdü. Başına vurdu qov bütün şərtləri. Nə oldu o şərtlər? Mənim bir şərtim var idi. Rədd ol, çıx get və o şərtə əməl edildi. Güc hesabına, birlik hesabına, icidlərimizin hesabına, şəhidlərimizin hesabına. Burada işğaldan azad edilmiş Füzuli şəhərində bir daha bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Onların yaxınlarına səbir diləyirəm. Onların valideynlərinə təşəkkür bildirirəm ki, dövlətimiz üçün, xalqımız üçün belə igidlər yetişdiriblər. Onların xatirəsi bizim qəlbimizdə əbədi olaraq yaşayacaqdır. Bütün yaralı hərbiçilərimizə Allahdan şəfa diləyirəm. Əminəm ki, onlar tezliklə normal həyatlarına qayıdacaq və onlara daim diqqət mərkəzində olacaqdır. Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar Dağlıq Qarabağ müzakirələri ilə bağlı yeni açıqlama verib. Bakı və SB haberlərə istinadən xəbər verir ki, o açıqlamasında hazırda atəşkəsə nəzarət üçün Türkiyə-Rusiya ilə birgə monitorinqin mərkəzi ilə bağlı görüşlərin davam etdirdiyini bildirib. Dağlıq Qarabağda atəşkəsə nəzarət etmək üçün birgə monitorinqin mərkəzinin yaradılması haqqında Rusiya ilə imzaladığı memorandum çərçivə sənədidir. Bunu tamamlamaq üçün üzərində işləmək lazımdır, deyə Hulusi Akar bildirir. O həmçinin qeyd edib ki, Türkiyə və Rusiya nümayəndə heyətlərinin hazırda texniki məsələlər müzakirə edir və qarşılıqlı səylərə davam edir. Akar Dağlıq Qarabağa dair bayanatın imzalanmasından sonra Türkiyə və Rusiya Müdafiə Nazirlikləri arasında atəşkəsə nəzarət üzrə birgə mərkəzin yaradılması haqqında memorandumun imzaladığını xatırladı. Sonda nazir Ermənistanın işğal etdiyi Azərbaycan ərazilərindən geri çəkiləndə evləri və meşələri yandırmasını pisləyib. Rusiya prezidenti Vladimir Putin Dağlıq Qarabağda görülən əsas işin qan tökülməsinin dayandırılması olduğunu söyləyib. Big.az bildirir ki, xəbəri Rina Novosti yayıb. Dağlıq Qarabağda minlərlə öldürülmüş və zərər çəkmiş var. Bu kino deyil, faciədir. Hansı ki, konkret insanlarla bağlı baş verib. Buna görə də əldə olunmuş razılığın əsas nəticəsi qan tökülməsinin dayandırılmasıdır, deyə Rusiya prezidenti qeyd edib. Edə biləcəyimiz ən vacib şey qan tökülməsini dayandırmaq oldu, Putin vurğulayıb. Putin oktyabr ayında Azərbaycan prezidenti İlham Əliyev Qarabağdakı hərbi əməliyyatları dayandırmağa, qaçqınların Şuşaya qaytarılması şərti ilə inandırdığını, ancaq Ermənistanın buna qarşı olduğunu bildirib. Rusiya prezidenti Türkiyənin Qarabağ məsələsindəki rolundan da danışıb. Qarabağ məsələsində Türkiyəyə hər cür qiymət verə bilərsiniz, ancaq bunu beynəlxalq hüququ pozmaqdan günahlandırmaq olmaz. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiq olunduğu 10 şəhər və rayon Lənkəran, Şəki, Cəlilabad, Bilasovar, Qaxza, Katalan, Masallı, İsmail, Quba, Xaçmaz üzrə işsiz və xüsusi karantin rejiminin gəlirini itirən qeyri-formal işləyən asta əminatlılar üçün 190 manat birdəfəlik ödəmə vəsaitlərinin köçürülməsi başa çatıb. Big.az-ın məlumatına görə nazirlikdən bildirilib ki, həmin şəxslərə qeydiyyata alınmaq üçün müraciət edərkən qeyd etdikləri telefon nömrəsinə bu barədə SMS göndərilib. SMS-i aldıqdan sonra onlara verilmiş bank kartları vasitəsilə vəsaitlərini müvafiq bankın bankomatlarından əldə edə bilərlər. Bir dəfəli ödəmə 10 şəhər və rayon üzrə 96.587 nəfərə ödənilib. Ümumilikdə bu ilin aprel-may aylarında habelə sonralar sərtləşdirilmiş karantin rejiminin tətbiq olunduğu rayonlar üzrə 3-cü, 4-cü və hazırki 5-ci dəfə bir dəfəlik ödəmələr verilib və bu məqsədlə ümumilikdə 350 milyon manatdan çox vəsait sərf olunub.